Bu görüntüler Apşeron rayonu Masazı kasabasındandır. Bakı şehrinden 16 kilometre aralıkta yerleşen kasaba uzun yıllar önce salınsa da kasabanın infrastrukturu berbat durumdadır. Kanalizasiya yok, yollar kışta kesilmez olur. İnsanlar özleri pul toplayıp kanalizasiya, su, ışık, gaz xətləri çekiblər. Ancak bütün xətlər çekilip hazır olduktan sonra müvafiq qurumlar evlere sarğac quraşdırıp kommunal pul yığırlar. Maraqlıdır ki, Azersu Masazır'da kanalizasiya problemini bildiği halda hələ də Masazır gölü kimi tanınan ərazidə problem həllini tapmır. Çirkli kanalizasiya suları daşanda yollara axır ki, bu da yayın hissində üfunət iyinin hər yana yayılmasına səbəb olur. Axı, su kanalizasiya pulu yığıldığı halda sakinlər nədən yayın bu hissində üfunət iyinə dözməlidir? Əslində, qəsəbədə olan problemlərin həll edilməsi üçün Masazır Bələdiyyəsi çalışmalıdır. Yaxşı olar ki, Masazır Bələdiyyəsi qəsəbənin bütün ərazisində kanalizasiya və yol problemlərinin həll edilməsi üçün lazım orqanlara müraciət etsin və ərazinin abadlaşdırılması üçün hökumət vəsait ayırsın. Çox təəssüf ki, nəinki Masazır Bələdiyyəsi, rayon və qəsəbələrin heç birində bələdiyyələr normal fəaliyyət göstərmir. Vətəndaşlar isə problemlər içində beləcə çabalayırlar.